Rusiyanın Ukraynaya hərbi müdaxiləsindən əvvəl Moskva ilə Kiyev arasında Fransa və Almaniya vasitəçi olmağa çalışırdı. Fransa prezidenti Emmanuel Macron gah Moskva, gah da Kiyevə gedir. Müharibənin qarşısını almağa çalışırdı. Ancaq Rusiya prezidenti nə Fransalı həmkarına, nə də Almaniyanın kanserini eşidirdi. Bu fikirləri politolog İlxan Şahinoğlu bölüşüb. Onun sözlerine göre müharibə başladıktan sonra Macron savaşı dayandırmaq üçün yenə bir neçə dəfə cəhd etdi. Ancaq onun vasitəçiliyi yenə nəticə vermədi. Ukrayna prezidenti Vladimir Zelenski Rusiyalı həmkarı Vladimir Putinlə görüşməyə hazır olduğunu dəfələrlə bildirsə də, Kreml sahibi hər dəfəsində imtina edirdi. Putin Macronla son telefon söhbətində görüş üçün elə ağır şərtlər irəli sürdü ki, Fransa prezidenti onun vasitəçiliyindən nəticə hasil olmayacağını anladı. İlxan Şahinoğlu vasitəçilik növbəsinin Türkiyəyə çatdığını bildirib. Antalya'da Xarici İşlər Nazirlərinin iştirakı ilə ənənəvi beynəlxalq konferans keçiriləcək. Türkiyənin Xarici İşlər Naziri Mevlud Çavuşoğlu Moskva və Kiyevlə günlərdir telefon diplomatiyası həyata keçirir. Nəticə var. Ukraynanın və Rusiyanın Xarici İşlər Nazirləri Çavuşoğlu'nun vasitəçiliyi ilə Antalya'da görüşəcək. Buna baxmayaraq, Antalya'dakı danışıqlardan müsbət nəticə gözləmək çətindir. Hər halda Ankara üzərinə düşəni edir. Müharibəni dayandırmağa çalışır və beynəlxalq aləm Türkiyənin necə fəal olduğunu müşahidə edir. Türkiyə prezidenti Rəcəb Tayyip Erdoğan İstanbulda Rusiya və Ukrayna prezidentlərini də görüşdürmək istəyir. Vladimir Zelenskinin Erdoğana böyük rəğbəti var. Onu qəbli həmkarlarından üstün tutur. Vladimir Putin də Erdoğanla diyaloqu davam etdirir. Çünki Kreml sahibi anlayır ki, dünyada onunla diyaloqu davam etdirmək istəyən az lider qalıb. Bunlardan biri Erdoğandır. Ona görə də Putinin Erdoğana yox deməsi çətindir. Mümkündür ki, Rusiya və Ukrayna Xarici İşlər Nazirlərinin Antalya'da görüşündən sonra bu iki dövlətin lideri İstanbulda bir araya gəlsin. Ancaq nə qədər ki Putin Ukraynaya qarşı ultimatumlar irəli sürür, onun Zelenski ilə görüşündən nəticə çıxacağını proqnozlaşdırmaq çətindir. Politologun fikrincə, Çin də vasitəçi olmaq istəyir. Çinin Xarici İşlər Naziri Wang Yi martın 7-sində Pekində keçirdiyi mətbuat konferansında Moskva ilə Kiyev arasında vasitəçiliyə hazır olduğunu bildirib. Çin Rusiyanın strateji tərəfdaşıdır və Ukraynaya hərbi müdaxiləni pisləməyib. Əksinə, baş verənlərə görə Qərbi ittiham edir. Belə olan halda Kiyev Pekinin vasitəçiliyini necə qəbul edə bilər? Pekin sadəcə vasitəçi ola bilərəm təklifi ilə beynəlxalq aləmdə çəkisini artırmağa çalışır.